Az əvvəl Şaiq də Müdafiə Nazirliyinin məhz işğaldan azad etdiyimiz torpaqlardakı qoşunlarımızın təminatı ilə bağlı gördüyü işlərdən danışdı. Bizim əməkdaşımız Pərviz İmranoğlu Ağdamda olub və qoşunlarımız bu sahədə nə cür müdafiə olunur, nə cür təmin olunur Müdafiə Nazirliyi tərəfindən ayrıca bir sujet hazırlayıb, gəlin onunla tanışılaq. Bu xarabalıqdan nə qədər tanımaq çətin olsa da yolumuz Ağdamadır. Erməni vandalına məruz qalan bu şəhəri Qafqazın Xerosiması adlandırırlar. Posta çatdıq, bizi Azərbaycan əskəri qarşılayır. Qəbul edilən üç tərəfli bəyanatdan sonra noyabrın 20-sində Ağdam şəhəri Azərbaycana təhvil verildi. Əskərlərimiz xidmətini davam etdirir. Uzun illərdə işğalda olan torpaqlar işğaldan azad olundu və Azərbaycan ordusu həmin torpaqlarda öz xidmətini davam etdirir. Biz də hazırda Ağdam şəhərinin çıxışındayıq və bu yol Ağdam Xocalı Xankəndi yoludur və Azərbaycan ordusu tərəfindən burada postlar qurulub və həmin postlarda öz xidmətlərini aparırlar. Bir neçə metr öndə isə Rus sülh məlamlarının postlarıdır ki, onlar da öz xidmətlərini orada davam etdirir. Uzun illərdən sonra biz öz torpaqlarımızdayıq. Ali Baş Komandanımızın sayəsində, Azərbaycan xalqımızın sayəsində, ordumuzun sayəsində biz torpaqlarda qürur verəcək istəyir ki, biz buralarda xidmət edirik. Hər bir şeylə təmin olunmuşuq. İstəyir yeməyimiz, yatağımız, hər şeylə təmin ediblər bizi. Buradan Ali Baş Komandanımıza öz təşəkkürümü çatdırıram. Çox böyük qürur verəcək istəyir. Bugünkü gün indi maşallah burada ayaq basmışıq, durmuşuq burada. Onları qovmuşuq öz yerlərinə, könüllü gəlmişəm özüm, yeməyimiz, hər şeyimiz var, içməyimiz, paltarımız, geyimimiz, hər şeyimiz var. İşğaldan azad edilmiş rayonlarda yerləşən qoşunlarımızın təminatının daha da yaxşılaşdırılması ilə bağlı tədbirlər davam etdirilir. Bölmələrimizin dislokasiya olunduğu rayonlara yeni yollar çəkilir, dağlı ərazilərdəki mövqələrdə döyüş növbətçiliyi və qoşun xidməti təşkil olunur. Bu ərazilərdə səmaya baxmaq, torpağına ayaq basmaq olduqca qürurludur. Qısa da olsa əskərlərimizlə vaxt keçirib onların əhval-ruhiyyəsini öyrəndik. Vətəni onlara, onlara da vətənə tapşırıb xoş təəssüratlarla geri qayıdırıq.